Real'dasınız. Real ise Ukrayna haberleriyle Kiev'den birbaşa yayında. Son 24 saat ərzində Ukraynada COVID-19 virusuna yeni yoluxanların rəsmi sayı 543 nəfərdir. Bir neçə gün ardıcıl olaraq davam edən artımdan sonra Ukraynada virusa yoluxmaların sayında yenidən azalma var. Ukraynanın Kherson və Zaporojye vilayətlərində isə ümumiyyətlə yeni yoluxmalar qeydə alınmayıb. Ötən gün ərzində Ukraynada virustan ölənlərin sayı 13 nəfər, sağlanların sayı isə 327 nəfərdir. Ümumilikdə isə COVID-19 virusu ilə bağlı Ukraynadakı rəsmi göstəricilər belədir. Yoluxmaların sayı 49043, ölümlə nəticələnən yoluxmaların sayı 1262, sağlanlar 21703, aktiv xəstələrin sayı isə 26078 nəfər. Ukraynanın baş sanitar həkimi Viktor Ləşkonun sözlərinə görə isə Ukraynada COVID-19 virusuna yoluxan insanların təxminən 80% xəstəliyi yüngül formada və ya tamamilə simptomsuz keçirir. Yalnız Ukraynalıların xəstəliyə yoluxan Ukraynalıların 20% xəstəxanalara yerləşdirilir. Bu göstəricilər Ukraynanın Qərb vilayətlərində azca fərqlənir. Qərb vilayətlərində virusa yoluxan insanların təxminən 30% xəstəxanalara müalicəyə yerləşdirilir. Ukraynalı alimlərin fikrincə isə Ukraynada yayılan COVID-19 virusu Çində yayılan virusun fərqli formasıdır. Bu virus Ukraynaya birbaşa Çindən deyil, Avropa ölkələrindən gəldiyindən Ukraynaya virusun artıq mutasiyaya uğramış və zəifləmiş forması gəlib çıxıb. Bu da Ukraynada virustan ölüm faizinin aşağı olması ilə nəticələnir. Ötən gün isə Ukraynada, Ukraynanın Donbas regionunda yerləşən Slavyansk şəhərinin işğaldan azad olunmasının 6 illiyi qeyd olunurdu. Şəhərdə keçirilən təntənəli tədbirlərdə Ukraynanın baş naziri Denis Şmıqıl iştirak edib, o Ukraynalıları və Ukrayna hərbçilərini bu əlamətlər günlə təbrik edib. Ukraynanın prezidenti Vladimir Zelenski isə Odessa'da Ukraynanın hərbi dəniz donanması qulluqçuları qarşısında çıxış edərək bildirib ki, Ukraynanın bir qarış da torpağı işğal altında qalmayacaq. Xatırladım ki, Ukraynanın Donbas regionunda müharibənin aktiv fazası 2014-cü ilin aprel ayının 12-sində Rusiya vətəndaşı olan İgor İvanoviç Strelkov və ya Girkinin başçılıq elədiyi silahlı dəstənin məhz Slavyansk şəhərini zəbt etdikdən sonra başlamışdı. Bu şəhərdə qondarma Donetsk Xalq Respublikası elan olundu və Girkin də bu respublikanın, tanınmamış respublikanın ilk müdafiə naziri oldu. 2014-cü ilin iyul ayının 5-də isə şəhər Ukrayna silahlı qüvvələri tərəfindən azad edildi. Hal-hazırda Rusiya ərazisində yaşayan İgor Strelkov son verdiyi müsahibəsində bildirib ki, qondarma Donetsk və Lugansk respublikalarında insanların vəziyyəti acınacaqlıdır. Onların durumu Ukraynada yaşayan insanların durumundan qat-qat aşağıdır. Döyüşlərdə yaralanmış və əlil olmuş insanların aldığı təqaüd isə yalnız ucuz spirtli içkilərə çatır. Bu ərazilər isə ümumilikdə böyük bir zibillikə çevrilib. Reala baxmağa davam edin, real xəbərlər alın. Fuad Əliyev, Real TV, Ukrayna Bürosu.